Bugün 12 dekabr, Azərbaycanın ümummilli lideri Heydər Əliyevin anım günüdür. Ulu öndərin xatirəsi hər birimizin qəlbində bir məktəb, bir yol, bir irs olaraq yaşayır. Heydər Əliyev Azərbaycan dövlətçiliyinin yenidən qurulmasında, xalqımızın milli mənəvi birliyində, müstəqilliyimizin möhkəmlənməsində misilsiz xidmətlər göstərmiş tarixi şəxsiyyətdir. Bugün ölkənin hər yerində onun əziz xatirəsinə ehtiramla baş əyən insanlar Azərbaycanın gələcəyinə qoyduğu möhkəm təməli bir daha xatırladırlar. Heydər Əliyevin həyat yolu, siyasi iradəsi, dövlətə və xalqa bağlılığı bu millətin taleyində dönüş nöqtəsi oldu. O təkcə bir lider deyil, həm də bir məktəb, bir irs, bir ideya idi. Və bu ideya bugün də yaşayır, inkişaf edir, gələcəyə aparır. Ulu öndər Heydər Əliyevin əziz xatirəsi hər zaman hörmət və minnətdarlıqla anılır.